Bir qatil Rıza Ağalının təhqir dolu danışıqlarını diqqətlə dinləyin. İfadələrə görə öncədən üzr istəyirik. Hələ biz Azərbaycanda ölməmişik. Siz Pox dövləti qurasınız. O Turan dövlətidir. Pox dövlətidir nədir? Ondan qurasınız. Allahın dostum başınızı daldan kəsərir. Yatdığınız yerdə ağzınızın içindən güllən qoyur. Necə Elmar Vəliyevin başına qoyduğu ağzınızın içindən qoyur üstünüzün. Darıxmayın. Az qalıb. And olsun Allah'a az qalıb. Gələ bunlardan bir sən necə? Bunlardan gələ evlərinə girəndə başın içindən bir dənə güllə qoysan, mındar eləyəsən, bunlar ağıllana. Darıxma inşallah yaxın zamanlarda Allahın izni ilə onlar da olacaq. Şərəfsiz gedib Turan dövləti qurmusan, nə soğuğa qursan qurdilər. Erdoğan, İlham Əliyev şərəfsizin biridirlər. Pox yersən Heydərində, Atatürkün oğrəşündə, nə bilim o şərəfsizlərində. Mason yığını mason. Hamınız İsrailə xidmət edirsiniz. İsrailin tulalarısınız. Hadi ay şərəfsiz. DTX mənim gön nömrəmi bilmir. DTX məni tanımır. Mənim nömrəmi bilmir. Sən, siz belə sözlə, ona görə deyim də turancılar oğrəşçilərdir. Siz qeyrətçisiniz. Siz iş verən, nahaqdan cəmaatın üzünə duran, sizin təməliniz o şərəfsiz Atatürkünüzün təməli belədirsin. Bildin? Sən ol, bu pantuklərin var, uşaqların yoxlasın bir-birindəndir. Bu turan qurmaq istəyənlərin uşaqların yoxlasın bir-birindəndir.